Azərbaycanda 3 yaşına dək uşağa qulluqla əlaqədar verilən müavinətin artırılması ilə bağlı müvafiq tədbirlər görüləcək. Oxu24.com xəbər verir ki, bu, Nazirlər Kabineti, Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyası və Azərbaycan Respublikası Sahibkarlar Təşkilatlarının Milli Konfederasiyası arasında 2020-2022-ci illər üçün baş kollektiv sazişində öz əksini tapıb. Sazişə əsasən, hər üç qurum uşağın 3 yaşı tamam olana dək qismən ödənişli sosial məzuniyyətdən istifadə edildiyi müddətin uşağa bilavasitə qulluq edənin əmək və sığorta stajına hesablanması məqsədi ilə müvafiq qanunvericilikdə dəyişikliklərin edilməsi öhdəliyini götürüb.